tələbələrin zəhərlənməsi idi. Burada müxtəlif versiyalar danışıldı və s. və ilə axı. Ümumiyyətlə, biz o zəhərlənmədən və xüsusilə də suşidən danışacaq ki, son vaxtların artıq dəbi halına gəlib, yəni bilən-bilməyən, hətta xoşuna gəlməyən belə şəkil paylaşmaqdan ötürü də olsa o suşini alır. Yəni, bəzi suşi satan mağazalar və yerlər də ki, bunun qiymətini ucuzlaşdırmadan insanları cəlb eləməyə başlayır. 60 dənəsi 20 manat, 25 manat və s. insanı fikirləşir ki, onun içərisində var görəsən, araşdırmağa çalışdıq. Son illər paytaxtda suşi şirkətlərinin sayı dayanmadan artmaqdadır. Bu yeməyi sifariş verənlər arasında əvvəl maddi vəziyyəti yaxşı olan iş adamları üstünlüyü təşkil etsə də, son vaxtlar gəliri az olan tələbələr arasında da populyarlıq qazanıb. Çox insanlar suşi yeməyi eləyir, yəni onun ləzzətli gəlir onlara. Bir dəfə yemişəm, amma dadından çox bəyənməmişəm, dadını ürəyim bulanmışdı. Ölkəmizdəki suşi restoranları tələbata uyğun. Qiyməti ucuz, keyfiyyəti aşağı məhsulları bazara çıxarır. Bu da son vaxtlar suşidən zəhərlənmə ilə bağlı iddialara və insanlarda bu qida ilə bağlı şübhələrə yol açıb. Suşi yemisiniz nə vaxtdır? Yox, yeməmişəm. Mən ümumiyyətlə milli yeməklərə üstünlük verirəm, xarici yeməkləri sevmirəm və suşinin çiy balıq olduğunu biləndə də yeməyəcəm. Milli yeməklər yemək məncə daha düzgün olar. Hər ləzzətli şeyi də sağlam qida kimi göstərmək olmaz. Çünki ilk növbədə onun vaxtına baxmaq lazımdır. Elə mütəxəssislərin də fikrincə suşidən zəhərlənmələrin səbəbi vaxtı keçmiş məhsullar ola bilər. Tərkibindəki ərzaqların spesifikliyi köhnə suşi insanın daha tez zəhərlənməsinə gətirib çıxarır. Statistika göstərir ki, suşidən zəhərlənmələr çox olur. Xüsusən suşinin saxlanma şəraiti düzgün olmadıqda, yəni soyuq temperaturdan isti temperatur saxlandıqda və yaxud yaralıq müddət keçdikdə artıq o zəhərli bir qidiyyat çevrilir. Yerli mətbəximizə yad olan bu yeməyin hazırlanmasında istifadə olunan qida vasitələri ilə bağlı da şübhələr mövcuddur. Bilmək olmur ki, suşi kimi riski böyük olan, yəni zəhərlənmə riski böyük olan malların xam malı hardan gəlir? Ola bilər ki, o vaxtı keçmiş, təhlükəli olmuş bir balıq məhsulundan hazırlanır. Ona görə də bu cür məhsullarda insanlar çox diqqətli olmalıdır. Mənfi təsirinin digər bir səbəbi də bəzən insanların suşinin yeyilmə qaydalarına əməl etməməsidir. Məhsuldan gələn iyiyə baxılmalıdır, bir də yeyilmə qaydasından baxılmalıdır ki, məsələn, biz suşunu yeyəndə mütləqdir ki, soyanın içinə wasabinin qarışı, wasabi qarışdırıb onu yemək lazımdır. Çünki wasabi mikroblar öldürən bir məhsuldur. Svejiliyini necə bilmək olar? Misal üçün, suşinin demək olar ki, bir çox növünün içərisində xiyar mövcuddur. O xiyarın xırtıldısına sveji olub-olmadığını öyrənə bilərsiniz. Yəni, qalmışdısa bir neçə saat və yaxud da bir gün qalmışsa, o xırtıldı ağızda hiss olunmayacaq. Suşi seçərkən bu xırdalıqlara fikir versək və yeyilmə qaydalarına da əməl eləsək, təhlükələrdən də uzaq olarıq.